Sabirabad rayonunda daha nelerin baş verdiğinin şahidi olacağız. Bura rayonun Güdəgürkən məzarlığı və həmin məzarlıqda dəfn olunan şəhid Akşin Xələfovun məzarıdır. Şəhid məzarının görüntüsü rayon rəhbərliyinin şəhidə verdiyi dəyərin bariz nümunəsidir. Bu görüntü də göz qabağındadır. Müraciət eləmişəm bələdiyə, fikirlərə. Ev bütçəmizdə pul olan kimi düzəltdirəcək. Biz prezidentimiz gündə bir fərman verir ki, şəhidlərinə qayğıza biz görməmişik, heç bir qayğı. Anam bu 150 manat prezident təqaüdünə müraciət elədi, Sabirabad rayon Sosial Müdafiə Fonduna. Dedilər, sizə yardım düşmür, pul düşmür. Niyə? Səbəb açıqlan olmadı. O da çəkildi, oturdu evdə. Xahiş edirəm cənab prezidentdən, onun xanımından bizə qəbrin bərpa olunmasına yardım eləsinlər. Vətən üçün canından keçən hər birimiz üçün mübarizlik və müqəddəslik simvol olan şəhid məzarı ilk növbədə məsul şəxslərin diqqətində saxlanılmalıdır. Lakin gördüyümüz mənzərə heç də göstərilən diqqətdən xəbər vermir. Düşünək ki, bu görüntülərdən sonra rayon rəhbərliyi şəhidimizə dəyər verib məzarına diqqət yetirəcək.